Azərbaycan şəxsiyyətinə salam. Bugün keçirilən parad bizi çox məqamları göstərdi. Birincisi, göstərdi ki, həqiqətən də qalibiyyət nədir və onu necə yaşamaq lazımdır. İkinci, üçüncü, dördüncü, beşinci, bəlkə də onuncu məqamları da sadalamaq olardı. Vaxtımız getməsin deyən onları sadalamıram, amma bütün bu məqamlarla bağlı real intervyuda qonağımla bu barədə danışmaq istəyirəm. Millət vəkili Qəlinə xanım Paşayeva bugün bizim real intervyumuzun qonağıdır. Qəlinə xanım, hər vaxtınız xeyir və təbrik edirəm. Mən də İlqar bəy sizi, bütün Azərbaycan xalqının, başda Ali Baş Komandanımız, Cənab Prezidentimiz İlham Əliyev olmaqla, bütün silahlı qüvvələrimizi, dünyanın hər yerindəki Azərbaycanlıları təbrik edirəm. Gözümüz aydın olsun deyirəm. Amma ilk öncə şəhidlərimizin qarşısında baş əyirəm mən. Qazilərimizin qarşısında baş əyirəm. Könüllü döyüşə gedib, mən torpaqlarımızın azadlığında şərəflə iştirak edəcəm deyən hər bir oğlumuzun, qızımızın qarşısında baş əyirəm. Bu günləri paradda Ali Baş Komandanımız necə qürurla dedi bu ifadəni ki, bu işğalçı Ermənistanın ordusunda cəmi bu 44 gün ərzində 10 minə yaxın fərarı oldu Ermənistanda. Amma Azərbaycanda bir nəfər fərarı yoxdur. Bir nəfər. Bunun tam əksinə könüllü döyüşə yazıb növbəsini gözləyən hələ yüzlərlə, minlərlə Azərbaycan oğlu qızı var idi ki, mən də gedirəm deyən. İnanın İlqar bəy, mən artıq 15 ildən çoxdur Milli Məclisdəyəm. Məni ən duyğulandıran məqamları bu 44 gündə boyunca yaşadım. Bilirsiniz nə qədər adam gəlirdi ki, gənc adamlar ki, mən müraciət eləmişəm, məni deyirlər növbəni gözlə. Mən xaiş edirəm, gəlib deyir ki, mən xaiş edirəm, siz xaiş edin, mən aparsınlar. Növbə qabağa salsınlar. Bəli, mən orada olmaq istəyirəm. Bilirsiniz, bu biz, siz o günləri yaşamışdıq. Torpaqlarımızın, o bütün deyir gənclik dövrümüz o ağrılarla keçmişdi. Rayonlarımız o işğalçı Ermənistan işğal etdiyi dövrlər. Mən ayın 8-də dedim ki, mən mayın 8-də də Şuşanı, Bakını xatırlayıram. Hamımız çökmüşdük. Sanki ruhumuz ölmüşdü. Bizim üçün necə yəni Şuşa işğal olundu. Bilsiniz, bu bir dəhşətli bir zərbə idi. Və o dövrü xatırlayaq. Torpaqlarımızın 20% işğal olunub, 5-də biri. Səhər 8 adamdan biri köçkün düşdü. 20 mindən çox insanımız şəhid. Xocalı soyqırımı, Qaradağlı, Bağani Sayrım, Ağdaban, dəhşət o ağrılar bir-bir hamısını yaşadıq. Bunun yanında peşəkar ordumuz yoxdur. O könüllü, qeyrətli oğullarımız, millətini, vətənini sevən oğullarımız gedir, canını verirdi, vuruşurdu. Amma peşəkar komandanlıq, mərkəz komandanlığı, peşəkar ordu, silah, sursat yox idi. Və bu 27-26 il içərisində məğlub edilmiş. Çünki bunu Ermənistan tək özü etməmişdi. Ermənistana dəstək göstərilmişdi və biz sadəcə də Ermənistana qələbə çalmamışıq. Ermənistanın arxasındakilara da qələbə çaldıq bu müharibədə və 26 il sonra bu parad. Bilirsiniz, yəqin eyni hissələr yaşamışıq, çünki sizin ömrünüz məndən çox hərbinin içində keçib. Hərbi verilişlər, cəhbədə olmadığınız yer yoxdur ön cəhbədə. Mən düşünürəm ki, bizim bütün o nəsil ki, o ağrıları yaşamışdı, bizim hamımız üçün bu gündən, bu mənzərədən, bu gün sabah böyük bir gün yoxdur. Siz inanın, mən dəfələrlə o hissləri ağladım. O, bilirsiniz, əsas o məqam var idi. O işğalçı Ermənistanın silahları əldə elədiyimiz, silahları gəlib keçirdik. Yəni, məqlub elədiyimiz o işğalçının silahları gəlib keçdi. Sonra Qarabağ Azərbaycanda nidanın altında o nömrələr var idi. Bir zaman bizim insanlarımızın öz torpaqlarımızda nömrələrini onlara deyirdi ki, bax, sizi diz üstə belə qoyarıq. Sizi belə yalvarmağa, diz üstə qoyarıq, yalvarmağa məcbur edərik. Belə, bu bilirsiniz nə idi? Bu, Azərbaycan dövlətinin sadəcə işğalçıya göstərdiyi o zəfər gücü deyildi. Bu, dünyaya göstərilən bir gücü idi. O, işğalçının arxasındakilara göstərilən gücü idi və dünyaya ki, Azərbaycan xalqının əslində potensialı nədən ibarətdir? Baxın, biz 26 ildə
hardan haraya geldik. Bütün dünya bugün Azerbaycan'ı gördü. Bir de ikinci bir taraf var. Bilirsiniz bu Lələtəpe bizim aprel döyüşlərində şəhidlərimiz nur içində yatsın. Bayrağımız Lələtəpədə dalğalananda Ali Baş Komandanın sözü vardı. Bu xalqa verilən sözü idi. Ali Baş Komandan dedi ki, bayrağımız, bax bu bayraq Şuşada dalğalanacaq. Onda bəzən insanlar görən biz onu görəcəyikmi? Buna inanırdıq, amma mən öz həyatımda bunu görəcəmmi? Ali Baş Komandan hər kəsə göstərdi ki, o verdiyi xalqa sözün hamısının üzərində duran bir Ali Baş Komandandır. Və belə bir çətin regionda bu zəfəri qazanmaq, bilirsiniz, bu sadəcə texnika gücü də deyildi. Təbii ki, bizim hərbi gücümüz, texnika gücümüz, bunun yanında bir ruh gücü var idi. O Şuşa əməliyyatı ki, o cənab prezident bin paradda da dedi, o sıldırım qayalarla uşaqların yaralı-yaralı belə davam eləməsi, Şuşanın alınması, o belə o əməliyyatların, bunlar hələ gələcəkdə dastanlar, kitablar, bunlar nələr yazılacaq. Bu bir ruh idi. Əskərimizin, hərbiçimizin ruhunun yanında xalqın ruhu idi bu. Bütün xalq elə bilir ki, bir ordu idi. Bu 44 gündə bir ordu xalq anlayışı formalaşdı ki, arxa ön yoxdur. Bütün xalq ön cəbhənin əskəri funksiyasında ölkənin özünü, şəxsiyyəti. Bəli. Və cənab prezident mən Türkiyə televiziyasına dedim elə bugün. Deyirdi ki, o bir söz var, o möhtəşəm söz. Qarabağ Azərbaycandır, Nida dedi. Bu bütün dünyaya bunun heç vaxt alternativi yoxdur. Qarabağ Azərbaycanın ayrılmaz parçasıdır. Nidanın vurğusu idi. Amma bu zəfər paradında Qarabağ Azərbaycandır, Nida. Bu bir birliyin də vurğusu idi. Çünki Azərbaycanda elə rayon yoxdur ki, oradan Qarabağda şəhid olmaz. Elə rayon yoxdur. Biz o bir, bax, Qusarlıda, Lənkər, Cənubda, Şimalda, Qərbdən, Şərqdə, Nədən hamımız dedik, bu vətən bizimdir, torpağımız bizimdir, canımızla, qanımızla onu qoruyaraq şəhidlərimizin qanı ilə o birlik gücü. Bu birlik gücü bizi dövlət və xalq olaraq daha da gələcəyə aparacaq. Ona görə mən Ali Baş Komandana təşəkkür eləmək istəyirəm. Mən belə hesab edirəm və hesab edirəm xalqımızın hamısı da belə hesab edir ki, Ali Baş Komandanımız sözün həqiqi mənasında qəhrəmandır. Və son 100 ildə Azərbaycan tarixindəki bu mərhələ, bu bizim gələcək 100 il yox, gələcək Azərbaycanın həyatını müəyyənləşdirən, inkişafını müəyyənləşdirən mərhələ oldu. Çünki xalqımız, o bütün dünyada gördü ki, o ətrafla bərabər xalqın ruhu nədən ibarətdir, gücü nədən ibarətdir və biz o özümüzə güvəni, özümüzə inamı təkrar qaytardıq daha güclü şəkildə. Paradda həm də bir məqam, tək məqam, hamımızın diqqətini cəlb eləyib. İlham Əliyev, Rəcəb Tayyib Ərdoğan. Ordularımız bir yerdə, liderlərimiz bir yerdə. Faktiki bir siyasi baxış, faktiki bir ordu, bir millət. Və Azərbaycanla Türkiyənin birliyi artıq dünyaya deməzdir, meydan oxumaq deməkdir. Amma fakt mənə elə gəlir ki, dünyaya biz tamamilə yeni bir gücün yarandığını göstərdik bu paraddan deyəsən. Yox, bizə düşmən kəsilənlərə meydan oxuduq. Azərbaycana, xalqımıza, dövlətimizə meydan oxuyanlar, torpaqlarımıza göz dikənlər, onlara bəli bir meydan oxumaydı. Bu zəfər paradının özü elə bir meydan oxumaydı da. Amma baxın, 100 il əvvəl, 1919-cu il Nuri Paşanın başçılığında Türk-Qafqaz İslam ordusunun Azərbaycana dəstəyə gəlməsi. Bugün Türkiyə prezidenti öz çıxışında da dedi ki, Nuri Paşanın, Ənvər Paşanın, Əhməd Cavadların ruhu şad oldu eyni zamanda bugündə və ümumili liderimiz Heydər Əliyev onu bir millət, iki dövlət, Atatürkün, böyük Atatürkün və böyük Heydər Əliyev onun sözləri də xüsusi vurgulandı. Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir. Bu 44 günlük əməliyyatda bu düşüncənin gerçəkdən də həyatda, əməldə nə qədər güclü olduğunu bu var idi, bu birlik. Amma biz bütün dünyaya göstərdik. Yəni, Türkiyə, cənab prezident, əgər xatırlayırsınız, İlqar bəy, Türkiyə səfərlərində həmişə bu mesajı verirdi. Türkiyənin gücü Azərbaycanın, Azərbaycanın gücü Türkiyənin gücüdür. Və hər zamanda öz siyasətində
Türkiye'nin güclənməsi, Türkiye'ye zararlı olan meselelerin karşısına alınması da her zaman bu siyaset cənab prezidentin fəal rol oynuyordu. Ve burada da kardeş Türkiye'nin desteğini bu dövrde bunu tarix heç zaman unutmayacak. Bu bir mənalı şekilde tarix heç zaman bunu unutmayacak. Ve bu destek Azerbaycan'a güclendirmekle beraber Türkiye'nin özünü de güclendirdi. Bütün Türk dövlətleri yanında demek ki kardeş dövlətimiz belədir. Bütün təziklere rağmen kardeşlerinin yanında olma gücü ve əzmi var. Bu destek, bu birlik Türk Şurasını da güclendirecek. Görəcəksiniz, indi ona Cənab Prezident rəhbərliyi edir, bilirsiniz. Və Cənab Prezident çox ciddi mesajlar vermişdi ki, biz bu birliğin güclənməsi üçün də bütün gücümüzü sərf eləyəcəyik. Bax, bu 44 günlük döyüşlər və qazanılan zəfər o birliğin güclənməsində də. Çünki digər dövlətlər də, Türk dövlətləri gördülər ki, birlik zəfərdir. Birlik uğurdu. Ona göre bu birlik hamımız için, bugün Azerbaycan için, sabah Türkiye için, o bir gün diğer kardeş devlet için çok vacibdir. Ona göre ben Türkiye devletine Sayın Recep Tayyip Erdoğan başta olmakla bütün Türk halkına teşekkür ederim ki bu dövrlerde onlar bütün dünyaya o Cənab Prezidentin dediği analogu olmayan iki devlet, kardeş devlet birliğini gösterdiler ki. Bütün dünyaya dediler ki, eğer kimse gelip işgalçı Ermenistan'ın yanında direkt sahede olarsa, biz girip Azerbaycan'ı yalnız koymayacak, biz de oradayız. Cənab Prezident bunu müsahibelerinde çok vurguladı ki, bu çok şey değiştirdi Türkiye'nin bu duruşu. Eğer hatırlıyorsanız, Erdoğan dedi ki, Amerika resimlerinden biri deyib ki, mənim kardeşim İlham Əliyev'e deyib ki, lazım olsa Türkiye'de təzik eləyərik, topunuz gəlin. Yadızdadır ama biz geri çekilmeyeceğiz diye. Ona göre bugün bu paradda ve Cənab Prezident dəvət elədi kardeş Türkiye'nin ve kardeş Türkiye şehitlerimizin sayı kadar hərbiçilerinin gelmesi, o meydanda Türkiye Prezidenti tarafından verilen mesajlar bu Azerbaycan-Türkiye birliğini geleceğe doğru bundan sonra daha da güclendirmekle beraber bu bölgede geleceğe doğru geostrateji vəziyyəti də dəyişir və dəyişəcək ciddi şəkildə də. Və mən düşünürəm ki, bu Azərbaycanın da, Türkiyənin də birliyini, gücünü artırmaqla bərabər, siz dediniz dünyaya meydan, bizim haqqımız olanı qorumaq, bizim haqqımız olanların əlimizdən alınmasına imkan verməmək üçün və onu almaq istəyənlərə meydan oxuyacaq bir parad idi. Bunu da herkes gördü. Parad benim için aslında kalsa bugünden veya sabahdan itibaren hayatımızın yeni bir kitabının açılması demektir. Bu yeni bir ideolojiyadır, bu yeni bir hayat tərzidir. Bizim şehitlerimizin ve gazilerimizin daim başımızın üstünde olması ve daim bizim diqqətimizdə olması demektir. Yani, ben böyle düşünürüm ama. Ama her halde sizden de bilmek istedim. Sabahdan itibaren sadə bir dilde götürsək de biz ne eləməliyik, necə yaşamalıyıq? Çünkü açıldı yeni kitab. Bilirsiniz, birincisi bu ruhu daha da güclən tutmalıyıq. Mən sizə bir şey söyleyeyim, biz bir mesajı da verdik. Ermənilər Ermənistanda, Ermənistan rəsmilərində bir xəstə təfəkkür var. Onlar düşünürdü ki, illər uzandıqca yeni doğulan nəsillər, yəni Qarabağı görən, Qarabağda doğulan veya oranı görən nəsillər dünyadan köçəcək, yeni nəsillər gələcək, onlar Qarabağı görmədən, doğulan nesillərdə onlar için o torpaqlarımız, yəni bizim nesil qədər vacib olmayacak, güya önemli olmayacak. Bir, bizim insanlarımız, o gənc nesillərimiz vətən anlayışının nə olduğunu verdi deyerek, orada bir köy var, gedəməsək də, görəməsək də, o köy bizim köyümüzdür. Mənə xarici jurnalistlerden biri bu müharibə dövründə dedi ki, mən ön cəbhə bölgələrindən gəlirəm, bilirsiniz dedi, orada təbii ki sizin o texniki gücünüz, peşəkar hərbiçiləriniz, amma qəribə bir ruh var idi. Hansı tərəfdə oldun dedim, bölgəni söylədim. Dedim, kimleri bildin, tanıdın? Dedi, dedim, o adamlardan soruşdun, o hərbiçilərdən bir adını çəkirdin. Mən də bilirəm, o rahalar kökənlidir, amma buna mesaj vermek için. O obraz da bütün xalqımıza dedi ki, dedim ki, onlar bilirsiniz kimdir? Onlar 9-10 yaşlarında evlerinden zorla çıxarılan uşaqlardır. Onlar öz evlerine qayıdırlar.
onların simasında biz öz evimizə qayıdırıq. Bizi evimizdən zorla çıxarıblar, amma biz bilirik o bizim evimizdir. Və biz öz uşaqlarımıza da o bizim evimiz danlayışını ötürə bilmişik. Vətən budur. Vətəni müvəqqəti tutmaq olar, işğal eləmək olar, amma o sənin beynində, ruhunda, qanında, genetik kodlarında da alına bilməz. Bax, biz bu vətən ruhunu, birlik ruhunu, o bərabərlik ruhunu, azərbaycançılıq ruhunu biz bir bütünü aparmalıyıq və indi sizin dediyiniz məsələ ki, bu zəfəri bizə yaşadan Ali Baş Komandanımız, şəhidlərimiz, qazilərimiz və döyüşlərdə iştirak edən insanlardır. Və mən buradan Mehriban xanıma çox təşəkkür eləmək istəyirəm. Çünki İlqar bəy, mən hansı şəhid ailəsinə getdimsə bu dövrlərdə qəhrəman şəhidlərimizin, hamısı dedi ki, Mehriban xanımın tapşırığı ilə gəlmişdilər. Heydar Əliyev fondunun nümayəndələri gəlmişdi, bizlə, qayğılarımızla maraqlandılar. Və Cənab Prezident dövlət tərəfindən edilən dəstəklərlə bərabər gözəl bir addım oldu. Hamımız sevindik, dəstəklədik Yaşat Fondunun yaradılması. Bu nə demək idi? Bayaq dedim 2783 şəhidimiz, amma yaralılarımız, qazilərimiz. Biz onların hamısını tanımaya bilərik, amma hamısına borçluyuq. O borçlu olduğumuzu vətəndaş olaraq dövlətimiz edəcək üzərinə gələn işləri. Amma vətəndaş olaraq da biz də, çünki bu, bax, o gələcəyə o ruhun güclü getməsi üçün önəmlidir, o fond var. İndi imkanı olan, gücü çatan, varlığı olan və s. azərbaycanlılar, sadəcə Azərbaycan içində də deyil, 10 milyon, 50 milyondan çox azərbaycanlılar bu fond vasitəsilə şəhidlərimizin ailəsinə, qazilərimizin ailəsinə, mən də sizin yanınızdayam, mən də sizinlə birgəyəm, o ruhunu davam etdirərək dəstək olmalıyıq hamımız və mən inanıram ki, qısa zamanda görürəm nə qədər dəstəklər artır, biz hamımız dəstək olacaq və ikinci vacib məsələ, torpaqlarımızı işğaldan azad etdik və Cənab Prezident nə dedi? Qısa zamanda quruculuq işləri, abadlıq işləri, çünki xaraba qoydular. Siz indi getdiniz, gördünüz. Darmadağın. Darmadağın. Füzulidə Cənab Prezident dedi, bayraq dedi asmağa bir hündür, tikili bir görə bilmədik bir bina. İndi o layihələr həyata keçiriləcək və s. Biz hamımız əlimizdən gələn gücümüzlə, bax, o bərpa proseslərində iştirak eləməliyik, pulu olan pulunla. İnvestisiyası olan, gedib hər yerdə o pulu qoyub pul qazanmaq olar. Təbii. Bəlkə də Laçında, Kəlbəcərdə, Qubatlıda o qoyulan investisiya, məsələn, deyək, hansısa ölkədə qoyulan pul qədər pul gətirməyəcək. Amma o adam, onun evlatları da, nəvələri də bir gün fəxr eləyəcəklər ki, mənim atam, mənim babam, mənim oğlum gedib o xaraba dağıdılmış kəndin bərpasında iştirak edib. Orada bir şey tikib, bir şey qurub. Ona görə həm istəyir investisiya şəklində, mən bütün azərbaycanlıları dünyada imkanı çatanları çağırırıq ki, iki də sosial dəstəklər, məktəb tikmək, mədəniyyət abidələrimizin dağıdıblar, indi onların restorasiyası başlayacaq, orada iştirak eləmək. Bundan gözəl nə ola bilər? Deyək ki, Şuşada, Kəlbəcərdə, digər gözəl torpaqlarımızda mən filan abidənin restorasiyasında iştirak eləmək, İlqar müəllim, onun üçün pul vəsaitini vermək, öz adını tarixə yazmaqdır eyni zamanda, açıq deyək də. Təmiz. Bundan önəmli nə ola bilər bir insan üçün? Ona görə hamımız indi əl-ələ verəcəyik, Ali Baş Komandanın ətrafında sıx birləşəcəyik, o birliyimizi qoruyacaq və bütün dünyaya göstərəcəyik ki, bu işğalçı Ermənistanın üzü dağıtmaq, xaraba qoymaq, abidələri və biz torpaqlarımızı işğaldan azad edib 3 ilə, 4 ilə nə cənnətləri yarada bildik. O xarabalıqları, hansı ki cənnət olar xarabalığa çevirmişdi, biz təkrar qaytarırıq öz yerini. Öz torpaqlarımızı qaytarmaqla bərabər oranı təkrar cənnətə necə çeviririk? Mən inanıram ki, bütün azərbaycanlılar bu məsələdə fəal olacaq. Bir daha hamımızı təbrik edirəm bu tarixi gün münasibəti ilə. Mənə arada elə gəlir ki, belə tuturam ki, mən yuxu görmürəm ki, gerçəkdən deyirəm, bunu da səmimi etiraf edirəm. Çünki mən ömrü boyu biz bərabər çalışmışıq, burada da səmimi deyək, hər gün söhbət eləmişik, yeməkdir. Bizim ən böyük arzumuz nə olub, İlqar bəy?
Bu gündüz. Bu. Biz indi biz birimizi milletvekili jurnalist kimi tanımırıq. Biz həmkar olub beraber işləmişik. Bundan önemli bizim arzumuz olub olmuyor. Ona göre de mən bilirəm bütün xalqımızda eyni duyğunu bölüşür. Xalqımızı təbrik edirəm. Bu birlik bərabərliyimizi qoruyub daha da büyük uğurlara imza atacağımıza mən inanıram. İnşallah kısa zamanda o güzel torpaqlarımızda çok güzel abadlıq, uğurlu işler de devam edecek. Minnettarım. Şahidlerimiz nur içinde yatsın. Amin. Minnettarım. Çok aileleri karşısında da baş eğirik. Uğurlar. Allah şöbəyiniz olsun. Sağ olun. Salamat olasın. Həqiqətən də qarşıdan bizi çox çətin yox, çox maraqlı işlər gözləyir. Maraqlı həyat gözləyir və bütün bunların hamısı bizim öz əlimizdədir. Sabahdan etibarən məğrur, qürurlu, qalib, azərbaycanlı olaraq başlayırıq hər şey qurmağa. Salamat qalın, əsas olun.